Ay ev yiyəsi. O ev yiyəsi. Hə? Deməli bu 2017-ci ildə mən bu evi çəkmişdim. 2017-ci ildə. Və bu evdə mən çəkdiyim vaxtı bir yaşlı insan var idi. Rəhmətə gedib təəssüf ki o insan. Allah rəhmət eləsin. İndi o videonu göstərirəm sizə. Baxın həmən videoya. Ah, salam aleykum. Bəy necəsiz? Yoxdur heç kim. Hə, yəqin ki təsərrüfatdadır hardasa. Hə, bax bu hissədə, bax bu stolda yerdə deyəsən oturmuşdu həmən kişi burada. Sağ ol, sağ ol, gedirik. Prosta evi çəkirdim. Hə. Görüntünü də gördünüz yəqin ki, uzi. Da həmən evdir.